bizim ölkəmizin, vətənimizin, torpaqlarımızın 20% mənfur düşmən tapdağı altında oldu. İşğal altında qaldı. 30 il idi ki, xalqımız ürək ağrısı çəkirdi. Vətən həsrəti ilə, yurt həsrəti ilə nə qədər insanlar didərgin düşmüşdü. Mənim yadıma gəlir, o vaxt mən mətbuat əməkdaşıydım. Oradan gələn insanlar ayaq yalın, başa çıx. Çoxunu don vurmuşdu, şaxta vurmuşdu. Əzablı günlər yaşadılar. 30 il idi ki, biz bəlkə də xəcaləti yaşayırdıq. Ancaq indi bizim hamımızın üzümüzün gülməyə, fəxr eləməyə böyük mənəvi haqqımız vardır. Ali Baş Komandanım, sevgili Prezidentimiz İlham Əliyev cənablarına və ümumən Azərbaycan əskərinin, Azərbaycan ordusunun, Azərbaycan zabitinin çox qeyrətli, fədakar, müzəffər ordumuzun sayəsində bu mənfur düşmənin burnu əzildi, başı əzildi, torpaqlarımızdan qovuldu, çıxarıldı. İndi vətənimiz bütövdür, azaddır. Gözəl bir vətənin evlatlarıyıq biz. İndi azad, firavan bir ölkənin vətəndaşlarıyıq biz. İndi bizim sevinməyə haqqımız var. Lakin bilirsiniz, Seyid Mir Hasiliz sağ olsun ki, bizim 40 gün bundan öncə bu vicdansızların, şərəfsizlərin atdığı bomba hesabına Gəncənin də həlak olanların bugün 40 mərasimi verir. Sağ olsun. Vətən fədaisi, vətənə, xalqa məhəbbətin rəmsidir bu. Ancaq ülkü vətəndaşlara bizim əskərimiz güllə atmadı. Qocaya, cavana, uşağa güllə atmadı. Ancaq qaçdılar orada, burada düzəndilər, onun bunun arxasında bizim ülkü vətəndaşlarımızı qırdılar. Ancaq buna baxmayaraq, biz hamımız deyir ki, Allah hamısına rəhmət eləsin. Hamısının ruhu şad olsun. Ancaq vətən yaşadı. İndi siz hamımız görürük ki, şəhid anaları bir-bir çıxır mətbuatda özlərini, sözlərini deyirlər ki, tək vətən sağ olsun. Biz hamımız deyirik tək vətən sağ olsun. Biz çətinliyə dözməyə adət edən xalqı. Heç bir çətinlik bizi sındıra bilməz, tək başımız uca olsun. Yuqarlı yaşayaq. Heç kimin qarşısında əyilməyək. Bax, vətənimiz belə azad oldu. Bizə kömək eləyən bu özəl bir işdə, qələbə zəfərini çalmaqda, qələbə bayrağımız çalmaqda Türkiyə Respublikasına, Türk xalqına, onun prezidenti cənab Nəcəm Tayyib Ərdoğana, Xarici İşlər Nazirinə, Milli Müdafiə Nazirinə biz hamımız Azərbaycan xalqı adından, ziyalılar adından təşəkkür edirik. Bizi bu çətinlikdən yanımızda oldular, dost oldular, qardaş oldular, bizə həmrəy, həmfikir oldular. Rəcəb Dəyər Ərdoğan sinəsini qalxan elədi, dayandı düşmənlərin, havadarların qabağına. Dedi, onda gələk mənim yanına keçəsiniz siz, mənimlə bizə gələsiniz. Bax, belə bir gözəl xalqın vətəndaşları, yenə də Seyid Mir Hasili sağ olsun ki, bax, bu gün bir 40 mərasimi təşkil edir. Bizim vətənimiz gözəl vətəndir. Belə bir vətənin vətəndaşı olmaq şərəfdir, ucalıqdır, xoşbəxtlidir. Allah onu səbə bizə bəxş eləyib. Azərbaycan, odlar yurdum, həyatım, ilk ana beşiyim, toyum, saatım, doğma qucağında murada çatdım. Mənim həyat eşqim, amalım, canım, sənə qurban olum Azərbaycanım. Azərbaycan ana vətən, qeyrətim, döyüşlərdən məğrur çan dövlətim, yaşamağa ilham verən qüvvətim. Buranı ürəyim sən, damarda qanım, sənə qurban olum, Azərbaycanım. Üç rəngil bayrağın yuqar rəmsidir, himnin azadlığın vüsal səsidir, gerbin bol çörəyin nişanəsidir. Sayəndə ucalır hər gün at sanım, sənə qurban olum, Azərbaycanım. Adın çəkiləndə gözlərim gülür, hüsnünə dilimdən xoş söz süzülür. Bab Sabir Eloğlunun ömrünə inci düzülür. Müqəddəs kitabım, ahır məkanım. Sənə qurban olum, Azərbaycanım. Başıva dolanım, Azərbaycanım. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah ruhlarını şad eləsin. Nə qədər ki, əskərimiz şəhid bala vermişik biz. O analara, atalara Allah deyirəm, səbir versin. Onlar gör, nə qədər şərəfli insandılar, gözəl bir valideyndilər ki, vətən üçün şəhid oğul böyüdüblər. Vətən igidi böyüdüblər, vətən fədaisi böyüdüblər. Ancaq onlar canlarından, qanlarından keçdi, Azərbaycanı yaşatdılar. Hamısını Allah rəhmət eləsin, hamısının ruhu şad olsun. Allah sizə kömək edəsin. Devam edeyim mi? Başqa uşaqlar da mı? Şəhidlərimizin doğru qarşısında baş əyirik. Allah hamısına rəhmət eləsin. Allah onları dünyaya gətirən analara uzun ömür can sağlığı versin. Allah ölkə rəhbərimizi,
İmam Hüseyin xatirinə özü qorusun. Bugünkü gündə mənə də bir borc oldu ki, Gəncə şəhərində törür edilən bu mənfur düşmanın dinc əhaliyə atdığı ateşi, yəni biz onlara nətər lazımdır yaşatmışıq. Onlar bizə yaşada bilmədilər, amma biz onlara yaşatdıq. Allah onlara nəhlət eləsin ki, bizim dinc əhaliyə atdılar. Amma buna baxmayaraq, yenə də biz qalib gəldik, yenə də biz, nətər deyim, qələbə bizim oldu. Allah həməşə bütün işlərimizi belə qələbiyə çıxarsın. Allah prezidentimizə, Azərbaycan xalqımıza, ordumuza güc qüvvət versin, can sağlığı versin. Allah yaralılara, xəstələrə, İmam Hüseyn xatirinə özü şəfa versin. Allah bütün Azərbaycan xalqımıza bir daha belə bir sınıqlıq göstərməsin. Yəni biz gördük ki, biz Sabir müəllim bəyək vurğuladı ki, biz onlara dinc əhalisi ilə işimiz olmadı. Öz torpaqlarımız uğrunda ancaq vuruşduq. Buna da baxmayaraq Allah'a çox şükür ki, Allah da şahid oldu ki, yəni biz qanunu, həqiqətən qanunu biz hərəkət edib, qanunu biz işimizi görüb torpaqlarımızı aldıq. Yəni Allah'a şükür ki, dünən də Ağdamı qeyd elədilər, Ağdam sakinlərində buradan təbrik edirəm. Bütün Azərbaycan xalqının gözü aydın olsun ki, yəni heç bir gələnlərin hamısı qaçqın olmadı ta. Allah prezidentimizə ömür versin, Allah Hikmət Acıyevə ömür versin və bizə bu dəstəkdə, bu yolda iştirak göstərənlərin, bizə köməklik göstərənin ölkələr var, iki ölkədir, üç ölkədir, hər hansısa Allah onlara uzun ömür, can sağlığı versin. Allah onların gördüyü bütün işlərin hamısını belə qələbi ilə üzə çıxarsın inşallah. Allah sizdən də razı olsun, haqqınızı halal eləyin, Allah şəhidlərimizə rəhmət eləsin. Onlar canlarından, qanlarından keçdilər. Əziyyət çəkdilər, onlar bizi, nətər deyim, bağışlasınlar. Onların qarşısında yine mən baş əyirəm, borcumdur ki, baş əymək və onların dünyaya gətirən ananın əllərindən öpürəm hamısını. Şərt odur ki, bu belə çəkdi bir dənə, iki dənə şəkil. Onların hamısının, bütün şəhidlərin hamısı mənim şəhidimdir. Mənim şəhidim, mənim şəhidimdir. Bir imişdi balası kimi, mənim də üzərimə düşən bu Gəncə terroru ilə bağlı, gördüyünüz kimi, dinc əhaliyə, körpə uşaqlara hansısa bir belə bir şey olmamışdı. Amma Allah onlara nəhlət eləsin ki, onlar belə bir şeylər eləyiblər. Yenə onlar bizə yaşada bilmədilər. Amma biz onlara Xocalı hadisəsi çox güclü yaşatdı. Çox güclü. Mən sözləri təkrar eləmək istəmirəm. Çünki birinci Ali Baş Komandanın öz dediyi sözləri mən ətraflı etiraf vermək istəmirəm. Ya da kitlanlandırmaq istəmirəm. Yəni özüm bilir ki, nə tərbə oladı. Nəfər aldı, necə aldı, hər necə aldı, çox şükür Allah'ın gördüyünə. Yəni Azərbaycan xalqı büyükü gündə prezidentin yanındadır. Demişdi sakinlərin hamısı, pəpəyiyəni, kökəyiyəni, hamısı prezidentin yanındadır. Çünki demişdi sakinləri hamısı prezidentimizi sevir, dəstəkləyir və dəstəkləyəcəklər. Bizə prezident seçkisi ehtiyacımız yoxdur. Bizim prezidentimiz Cənab İlham Əliyevdir. Allah ona ömür versin, Allah ona can sağlığı versin. Çünki Azərbaycanın lideridir. Heç bir ölkənin belə bir prezidenti ola bilməz. Çox şükür Allahımıza. Allaha çox şükür ki. Sağ olun. Tali yüklü bir məsələ idi. Ağır bir məsələ. Hər oğlun işi deyildi. Ancaq bizim prezidentimiz. Allah ona ömür versin. Allah onu qorusun, saxlasın. O tali yüklü bir məsələni götürdü çiyinlə və kişi kimi mərdanə də onları qovdu, çıxartdı. Lazım olan əsərimi, cəzalarını, cavablarını verdi. Nə qədər ki Azərbaycan var, İlham Əliyev olacaqdır. Nə qədər Azərbaycan yaşayır, o biz var, İlham Əliyev Azərbaycan yaşayır. Prezidenti Ali Baş Komandanımızdır. Çünki onun hünərini, qeyrətini biz gördük. Milli qəhrəman adıdır. Necə bir vətən fədaçıdır, necə vətəni sevəndir, necə bir vətənin xalqına bağlı bir insandır. Canından, qanından keçir, tək ki Azərbaycan yaşasın, xalqım gözəl yaşasın, rahat yaşasın. Heç kim ora pis əlin uzatmasın, ona uzanan əllərin əlini kəsir. Əlini kəsir ki, bax, belədir qeyrətli oğul döydən. Ulu öndərimiz, ümumi liderimiz, Heydər Əliyevin ruhu şad olsun ki, belə bir evladı bəxşidir Azərbaycan. Akademi mərhum anamız Qərivə Əliyevan ruhu şad olsun. Belə bir evlad böyüdüblər Azərbaycana. Axır ki, düşmənin başını əzən, onu məhv eləyən, onu yıxıb yerə, başını kəsən bir oğul yetişdi. O da məhz
bizim Ali Başkomandanımız, sevgili prezidentimiz İlham Aliyev'tir. Canı yumruğunda.